anarın təhminəsindən danışırıq. Təhminə mən bir bədbax xanım kimi baxıram. Kişilər orada deyirlər, təhminə belədir. Təhminəyə Azərbaycan kişisinin həmin o görməmiş münasibəti indi də davam eləyir. Sizin oğlunuz təhminə kimi bir xanımı sevsəydi, münasibətiniz necə olardı? Çox pis olardı. Bayaqdan təhminən tərifləyir. Yox, mən deyim. Amma oğluna qıymır. Evlənmək prosesinə gələndə hər bir ailə deyir ki, təmiz qız almalıyam oğluma. O formatdakı Azərbaycan qadını daha da cılızlaşdı. Görür ki, indiki zamanada yoxdur belə təhminələr. Belə yox, belədir. Təhminə köhnəldi. Bu əsəri bir balaca gözdən salan tənqidçilərimiz oldu. O cür də yazılırdı, siz o cür də tənqid eləyirdilər. Siz nə üçün razılaşmırsınız? Təhminənin fikri zarla ailə qurmaq deyildi. Siz səhərdən daha ağıyıb qara səhərirsiniz təhminəni, elə də deyil. Təhminə sırf sevgisinin qurbanı olub. Bugünkü cəmiyyət əslində təhminənin cəmiyyətidir.